milletin ağırlığı pulu Ağdam rayonunun başçısı yiyir. Kim yiyirse bir gəlib maraqlanma başına dönüm. Kanalımıza Ağdam rayon sakini Vəliyeva Qəmər Xosrov qızı müraciət edərək bildirir ki, müharibə zamanı onun evinin bir qisminə mərmilər düşərək yararsız vəziyyətə qoyub. Bakıdan gələn komissiya ona sənədlərə imza çəkdirsə də, Qəmər xanım nəyə imza çəkdiyini bilməyib. Qəmər xanım şəhər icra hakimiyyətinə dəfələrlə müraciət etsə də, ona 10 dənə dam örtüyü yazıldığını bildirir. Vətəndaş ona dəymiş ziyanın aradan qaldırılmasını istəyir və ölkə başçısına müraciət edərək kömək istəyir. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırım. Mən Vəliyeva Qəmər Xosrov qızı, Ağdam rayonunun Dördyol bir qəsəbəsində yaşayırdım. Müharibə zamanı mərmi düşüb evimi darmadağın edib. Mən Mingəçevirdə yaşadıq birbirimizə. Gələndən sonra Bakıdan komissiyalar gəldi. Müharibədən düşmüş adam şok vəziyyətindeydi. Nə yazdılar, nə yazmadılar, heç oxumadım ki, ora nə yazdılar. Qol çəkdim, apardılar. İndi ondan sonra getdim icranın yanına, icra qəbul eləmədi. İçəridə olan amirlər ki, yoxdur burada. Xəqani müəllim dedi, bizlik deyil. 2000 üstünə getdim, mən xəstə adamam. Mən çox əziyyətlə gedib icraya tutdum, heç kəs də qəbul eləmir. Göndərdi, Xəqani müəllimin təsdiq elədiyi 10 dənə şifre. Mən ora 120 dənə şifre etmişəm. Zəhmətkeş adam, bəhlə adam, neçə illərdir qazanıb bununla düzəltdiyimizi darmadağın eləyib qoyub ora. 10 dənə şifre yazdı. Bu 10 dənə şifreyi mən bunun haradana vurum, başına verim. Bir qab qalmıyor, bir qaşıq qalmıyor, bir stol qalmıyor, bir kürsü qalmıyor. Gələlər hamısı deşik deşik. Ev nə köydə, onun bunun qapısında biraz yaşadıq, mümkün olmadı. Gəldi, evimizin birini kuyun xalayıb girmişik onun içinə, onu da heç kimə yazmayıbdılar ki, nə maraqlanan var, nə gələn var, nə bir deyən var ki, burada belə bir ev dağılıb, görək nədir, nədir. Baxışım, prezidentin ağırdığı pulu Ağdam rayonunun başçısı yeyir, kim yeyirsə, gəlib maraqlanma, başına dönüm. Bəs o prezident hər gün o televizorda bir heylə deyir ki, bir belə pul ayırmışam, düzəliş keçsin, köməkli olsun. O da müharibədən çıxmış bir dövlətdir. Onun qarşısında bizə bir belə köməkli eləyib, amma özümüzün icramız bizə kömək eləmir, bir maraqlanmır. Heç mən icranın başçısını getdim iki dəfə, görə bilmədim ki, o kimdir, nəçidir. Bu darbaza, bu ev, eşik, gör nə kürtədir, bala. Mən zorla buğunu çiftir, o meyvəni al. Bir dənə qabım yoxdur mənim evimə. Kimsə gələndə mən qorşudan gedim ki, qətdən gətirir üçün nə qət qoyub verirəm. Amma heç bir deyən yoxdur ki, nədir. Mənim evim nə gündədir. Bütün pataloqlar tökülür təpəmizə, baxma sənə. Neçə evdirsə, birininki lafsasörüm tökülür, birininki də donbalıq tökülür təpəmizə. Baxın, pollar sirkələnir, çaydanı mən peçin üstündə qoya bilmirəm, sirkələnib tökülür. Və qapıya top düşür, hər tərəfi ilərizə gətirib, evlər cırıq-cırıq, qapılar cırıq-cırıq. Görünə gündədir, başıma dönüm. Mən bu qapının hamısı yerdə idi. Qonşunu çağırıb, onu mismarladıb bir təhər. O gör, onun biri örtülür, birinin zamoku var. Hamısı darmadağındır. Mənim heylə hünərim nədir bunun hamısını düzəltdirməyə? Evin eşiyə bir maraqlanan yox, bir baxan yox. Klyonkalanı qonşunu çağırıb, qonşuya klyonkalatmışam ki, yağış bu polun üstüyünə gedib. Heç bir müsülmançılıq deyil, bir Allah bəndəsi deyilik biz. Bir patalıqların gününə bax. Hamısı darmadağın, neçə ev varsa bir köhtədir. Polu da elədi, pataloğu da elədi. Mən hörmətli prezidentimizə səslənirəm. Səsimizə səs versin. Bizə kömək əlini uzatsın. Bizə rayon baxmır. Sözümüzü eşitmir. Bütün narahat vəziyyətdə yaşayıram. Mən həssadamam.